izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle qarın kutabının pişirilmesi qaydasını çekip bölüşmek istedim. İlk evvel xəmirimizi yoğurmalıyıq. Xəmir için 300-400 gram un götürürük. 1 çay kaşığı maya, 1 xoyak kaşığı şeker tozu ve 1 çay kaşığı duz əlavə edirik. Üzerine su əlavə edirik. Gözləyirik ki mayamız gəlsin. 2-3 dəqiqəyə maya geldi ve üzerine 1 xoriyat kaşığı bitki yağı əlavə edirik ve apardığı kadar su əlavə edib xəmiri yoğururuz. Xəmir yumuşak olmalıdır. Xəmiri yoğurduqdan sonra döşlə kapıyırıq ve 40 dakika ərzində dinlənməyə koyuruq. Qutabın içi üçün koyun qarnından istifadə edirəm. Görürsünüz tərtəmiz bu şəkildə təmizlədikdən sonra ət çəkən maşınından keçirdirəm. Bir baş soğan da əlavə edirəm ve tavada qovururam ki suyu tamam çıxsın. Baxın bu şəkildə. Daha sonra isə zövqə görə duz ve istiyot da, yəni qara istiyot əlavə edirəm. Xəmir gəldikdən sonra xəmiri xırda kündələrə ayırırıq. Yuxanın nazikliyi, bax belə olmalıdır, çox nazik olmalıdır. Əziz izləyicilərimiz, qutablarımız hazırdır. Qutabı süfrəyə verəndə üzərinə sumaq əlavə edib. Siz də hazırlayın, afiyetle yiyin. Kanalıma abunə olmağı unutmayın.